Paytaxtın Qaraçuxur qəsəbəsi Yusif Eyvazov 197 ünvanda yaşayan sakinlər çıxarış problemi ilə bağlı Reallıq TV-nin qaynar xəttinə müraciət ediblər. Evi sənədsiz alıb sonradan çıxarış əldə edəcəyinə inanan sakinlərin sözlərinə görə hər gün bir yalanla üzləşirlər. Hansı sənədi istədilər, verdik, amma kupçanı ala bilmirik. 7 ildən çoxdur burada yaşayırıq. Bütün binaların sakinləri çıxarış alıblar, biz isə yox, deyə sakinlər şikayət ediblər. Tikintini icra edən Mənzil Tikinti Kooperativinin baş mühəndisi Elçin Əsədov bildirib ki, bina 2004-cü ildən etibarən tələb edilən normalara uyğun tikilib. İndi isə Dövlət Şəhər Salma və Arxitektura İdarəsi 2024-cü ilin tələblərinə uyğun sənədlər istəyir. Sözü gedən MTK tərəfindən tikilən digər iki binada çıxarışla bağlı problem olmayıb. Problemin səbəblərini araşdırmaq üçün müvafiq sənədlərin təqdim olunduğu Dövlət Şəhər Salma və Arxitektura İdarəsi ilə əlaqə saxlanılıb. Qurumdan arxiv sənədlərinə baxıldıqdan sonra cavab veriləcəyi bildirilsə də nəticə olmayıb.